Bismillahirrahmanirrahim. Assalamu alaykum, hürmetli körümeler. İstiklal kündülü haberlerini körüşümana kızın karşılığımız. Mən Erşidin İdikot. Tövende vatanımız Şarkı Türkistan ve Dünya kün tertibi alakadar mühim haberlerini huzurunla sunumuz. Kanı dıktınlar ekranımızı bulsun. Xtay Şarkı Türkistan'ın baylıqını çet elgi toşumaqta. Xtay Şarkı Türkistan'ın baylıqını bulan talan kılıp Xtay'a toşuğandın başqa Alata tümür yol çigira eğizi arqılıq çet elge toşuşunu küçeytken. Tanrıta torunun 13. noyabrıdaki xavrıda bildirilişçe, Xtay tümür yolu ürümçi idarisi Gürohi Çekli şirketinin aşkarlışçe, Xtay Şarkı Türkistan'ın baylıqını Alata tümür yol çigira eğizi arqılıq çet elge toşuşunu küçeytken. Bu yıl 1. aydın 10. ayıca çigiradın kirip çıkan nöbetçi poyez 5193 xtımı yetken bulup, Bultırkı okşaş mezgildikiden 7% aşkan. Bu yıldan bu yan Xtay Avrupa nöbetçi poyezi hava transportu ve deniz transportunun bir kısım mal membesini üstüge algan. Xtay Şarkı Türkistan'ın baylıqını tıxımı zor külemde bulan talan kılış üçün nöbetçi poyezinin katnaş dairesinde kengaytip katnaş kıtım sanını sicil aşırgan. Alatav Çigray Eğiz'in nöbetçi poyezleri garipke katnaydıgan mühim yollarının biri bulup, bu arkalık Çigradan kirip çıkıdıgan nöbetçi poyezinin sanı köpeygen. Məlum buluşça, nöbette Alata Tümür Yol Çigray Eğiz'in ödüdüğün nöbetçi poyez liniyesi 91'ye yetken bulup, 18 devletke barğılı buludigen. Toşuludigan mal türü 200 xıldan aşıdigen. Nöbette Xtay rejimi Şarkı Türkistan'daki irqi qırğınçılıq cinayeti sebeplik, Uyghur mecburi emkikinin aldığını iliş kanunuğa okşaş türlük iqtisadi cezalarga duç gelgen bulsumu, Şarkı Türkistan'daki mecburi emkik mahsulatları ve tabi baylıqlarına çet elge hatta Avrupa ellerge tuşuluşu yenila tosalğısız davamlaşmaqta. Xtay qırğınçılıq cinayetini davamlaştırmaqta. Xtay'nın atalmış yuqumunu nölge çürüş bahanesi bilen Şarkı Türkistan xalqına ailesige qamğandın başqa, Məxsus tayarlanğan atalmış ayırıp qamaş orullarga mecburi qamap qiynaş arqılıq, cismani ve ruhi sağlamlıqını veyran qılıp qırğın qılıq cinayetine davamlaştırmaqta. İctimai uçur vasitlerde tarqılgan sillardan aşkarlanışça, işik dişinin takılıp turmuş lazımetleri hel qılıp berilmey, ya ki davanlış talepdurumu rad qılınıp ailesige qamalgan kişiler içinden bir kısmının cesetleri üydün tepilgan. Bugün ictimai uçur vasitleri arqılıq Şarkı Türkistan'daki məlum şehirden tarqıtılgan 10 sekundluq sin, Xtay'nın Şarkı Türkistan'da rahimsizlerce icra kılvatkan bastırış kılmışının kaysi derecige berip yetkerlikini yeni bir kıtım dünyaya aşkarlıgan. Tarqılvatkan sinlardaki bir-birinin içinişlik körünüşler, aşıqtın ölüş, bir parça nanga zar bolgan nalı periyatlar, pakiz öylerinin mecburi yötkep tasavvur kılgısız paskınçılık içide kesel buluşka taşlap kuyuş, hatta hayvanlarımı erken kuyup vermesinin tağ cilgısıga kamap aşıqtın kıynaş katarlıq, Adamın tenini şürken durduğun kabih kılmışları bilen kırgın kılışını dağınlaştırmaqta. Başka ikisini yana Xtay rejiminin karmay ve sancıda ayırıp küzütüş namıda intayın çoğun kamaq silvatkallıqı körüstülgen bulup, dünyanın bunçuala eğir cinayetlerge sükte turuşu insaniyetinin yüzge sürkelgen ölçmez dağ bolğısı. Xtay yokun müdafiyesine tanışgirlikini bildirgen bulsumu Şarkı Türkistan'da ahval eğirlaşmaqta. Xtay köp caydaki yuqum müdafiye tizgin əməliyetidiki alaqadar sallıq məlumatları asasıda yuqum müdafiye tizginini tanşigirlikini elan kılgan. Xtay kisalliklerini tizginleş idarisinin muavin başlığı Çangjili Xtay'nın müdafiyeliniş ve tizginleş mexanizmi boyunca 12 noyabr ötküzgen ahbarat elan kılış yığınıda yuqum müdafiye tizginini tanşigirlikini elan kılıp, 20 türlük yaxşılaş tedbiri 9. nusxusidiki müdafiye tizgin lahiyesi asasıda xətəli xadımlarını başquruş tizginleş, Xətəlik rayonlarını bekitiş, çigradın kirgərlərini başquruş tizginləş, davalaş mülazimiyyəti və vaksina əmləş, noxtılıq sorunlarda müdafiyəlinəş tizginləş qatarlıq cəhətlərdə yaxşılab tanışıgərləkini bildirgən. Bunun içində yıqından uçuraş quşularını başquruş tizginləş tədbirə 3 quşulğan 7-dən 3 quşulğan 5-kə tanışılgən. Tunuşdurulışçə, 9-cı nusxudiki müdafiə tizgin layihəsidiki bahalaşda körsülüşçə, Virusun özgürlüğüne ayrışıp yuşurun mezgili tedirici kıskıra 5 gün içinde musbet çıkış nispeti nihayet yukarı bulgan. Şunun bilen bilen Omikron'un en uzun yuşurun mezgilinin 8 gün etrafında bulduğalıqı, 5 gün merkezlik ayrış ahırlaşkanınken 3 gün ailede ayrıganda xevap xatarını en zor derecede tizginligili bulduğalıqını közde tutkan. Onun başka Xtay yana oturhal xatarlık rayonuna inqilab hüküm kılışına emelden kaldırış kerehlikini bildirgen. Məlum buluşça, Xtay bu arqılı qatdaq tazılaş siyaseti keltürüp çıxarğan künsere küçüvatğan narazılıqnın
yomon ta'sirini azaytishga tirishayotganligi bildirilgan bo'lib, Xitoyning mas qadamda Sharqiy Turkistonda yuqumni yo'qotish bahonasi bilan qilayotgan vahshiy bostirishlari va oshiqda qo'yib o'ldirishga urinishlarga oid ko'rinishlar va qattiq sug'oqning kirishiga qarmay silinayotgan atalmish ayirib qamash markazlari Sharqiy Turkistondagi bostirishning kunsiri eg'ilishayotganligini oshkorlamoqda. Yeni bir tərəfdən atılmış Uyğur Avtonom rayonluq Səhiyyə Sağlığını Saqlaş Komitəti 13-cü noyabr şucay vaxtı saat 0-24 keçə bir gün içində yuqumlanğıçıların sayını elan qılğan bulub, bir gün içində eniq diagnoz quyulğan yerli yuqumlanğıçıların 29-ı köpəyganlığını, kesellik alameti bolmğan yuqumlanğıçıların 713-ı köpəyganlığını bildirgen. Türk Dövlətləri Təşkilatı Başlıqlar Yığınının Səmərqənd xitabnaməsi elan qılındı. Türk Dövlətləri Təşkilatı Dövlət və Hökumət Başlıqları Kengişinin 9-cu növətlik başlıqlar yığınının Səmərqənd xitabnaməsi elan qılındı. Türkiyə Avaz Radiosu xəbərdə bildirilişçə, Türkiyə, Azərbaycan, Qazaxıstan, Qırğızıstan və Özbekistan qatarlıq əza dövlətlərinin prinsipləri imzalığan Səmərqənd xitabnaməsində rəhbərlərinin həmkarlıq və itibarlıqını çoğunqulaşdırış və kengəytişkə vədə bərgəlliki təkidləndi. Xitabnamada rəhbərlərinin Türk mədəniyyətinin tərəqqiyyat müsabisində oynayan mühim rolu, ilmi, mənəvi yəki dini zatlar və maarifçilərğa quçaq açqan buluşu, Türk dünyasının siyasi, soda, ilimpən və mədəniyyət mərkəzi sübtüdə xizmət qılğan buluşu qatarlıqlarını nəzərdə tutub, Səmərqəndni Türk dünyası mədəniyyət paytaxtı qılıb bekitkənlikləri qeyd qılınıb, Sprus Türklərini Türk dünyasının bir partisi deyib qaraydığanlığı və Şimali Sprus Türk Cumhuriyetinin Türk Dövlətləri Təşkilatlarının küzetküçə əzalıq salayetini qızğın qarşı aldığalıqını təkidlədi. Türk xəliqləri bilən bolğan ortaq tarix, tel, mədəniyyət, ənənə və qimmət qaraşlarından paydalınıb, Asiya qıtəsi bilən soda və iqtisadi həmkarlıq sahəsi münasibətlərini kəngəytiş və çoğunqurlaşdırışını məqsəd qılğan Türkiyənin, qaytidin Asiya təşəbbüsünün qollab quvvətləyəlləgə otturğa quyulğan bayanatda, tinishlik va muqimlikning kapolatga ega qilinishi keng xalqaro hamkorlik va insoniyatning sijil taraqqiyotini qo'llashni nishon qilgan o'rtaq bexatarlik va gullanish uchun Samarqand hamkorlik planining qizg'in qarshi olinganligi ta'kidlandi. O'zbekiston prezidenti Shavkat Mirziyoyevning 2023 yilini Turk madaniyatining gullanish yili deb e'lon qilish taklifining mamnunlik bilan qarshi olinganligiga ishorat qilgan bayonotda Türk Dövlətləri Təşkilatlarının 13-cü növətlik başlıqlar yığınının 2023-cü ilə Qazaqıstanda ötküzüldüğallıqı, yeni bir qıtımlıq yığınqıca Türk Dövlətləri Təşkilatlarının növətçi rəisik vəzifisinin Özbekistanğa ötküzülgəlliki qayt qılındı. Joe Biden Cənubi Xitay dənizidiki məsillərini həl qılış çarısı üstüdə toxtaldı. Amerika prezidenti Joe Biden Sharqiy Janubi Osiyo Ellar Ittifoqining Amerikaning Osiyo siyosatining markazi ekanligini ta'kidlab, Sharqiy Janubi Osiyo Ellar Ittifoqi bilan tixmi quyuq hamkorlikni taraqqiy qildirishga va'da berdi. Turkiya Avaz radiosi xabarida bildirilishicha, Janubi Xitoy Sahar pochtasi gazetasining xabariga asoslanganda, prezident Biden Kambojiyaning poytaxti Phnom Penhda o'tkazilgan Sharqiy Janubi Osiyo Ellar Ittifoqi boshliqlar yig'iniga qatnashgan. Biden yig'inda so'zigan nutqida Sharqiy Janubiy Osiyo Ellar Ittifoqining Washingtonning Osiyo siyosatining markazi ekanligini ta'kidlab, Birma harbiy hokimiyati va Janubiy dengizdagi talash-tortish qatorliq asosiy rayonlik masalalarda tixmi quyuq hamkorlik o'rnatishdan va'da berdi. Biden Sharqiy Janubiy Osiyo Ellar Ittifoqi boshliqlar yig'iniga qatnashishining Amerikaning ittifoqqa a'zo davlatlari bilan bo'lgan munosabatga ahamiyat berganligining isboti ekanligini eskartib, Sharqiy Janubiy Osiyo Ellar Ittifoqi Hindi Tinch okean strategiyasining qalbidir. Va kuchaytirilgan ittifoqda Sharqiy Janubiy Osiyo Ellar Ittifoqi bilan qadamma-qadam birlikda xizmat qilish va'damizni davomli kuchaytiramiz dedi. Biden Janubiy dengizdan Birmagacha bo'lgan masalalarni hal qilish va o'rta xirislarga qarshi yangi hal qilish chorasi topish, rayonning tinchligi va gullanishini cho'nqurlashtirish uchun Sharqiy Janubiy Osiyo Ellar Ittifoqi va a'zo davlatlari bilan birlikda xizmat qilishning davomlanishini to'rt ko'z bilan kutayotganligini bildirdi. Lavrov g'arb ellari Xitoy va Rossiyaning manfaatlarini kontrolligi ostiga olishni xohlaydi dedi. Rossiya tashqi ishlar ministri Sergey Lavrov Amerika va Shimoliy Atlantik ahdi tashkilotini NATOning Osiyo Tinch okean rayonining kontrolligini olqiniga kirgizishni xohlaydiganligini ilgari surdi. Turkiya Avaz radiosi xabarida bildirilishicha, Rossiya tashqi ishlar ministri Sergey Lavrov Kamboziyaning sohibxonligida o'tkazilgan 2022 yillik Sharqiy Janubiy Osiyo Ellar Ittifoqi boshliqlar yig'iniga qatnashish uchun poytaxt Phnom Penhga yetib borgan bo'lib, bu doirada matbuotlarga bayonot berdi.
bu Amerika ve NATO'nun Asya Tinç Okyan rayonunun kontrollüğünü alkınığa kirgizolmakçı ikerlikini ilgiri sürüp, ama Amerika bilen NATO bu rayonunun kontrollüğünü alkınığa kirgizolmakçı bulvatıdı, dedi. O Amerika'nın Ukrayna vezitike dair kubul kılgılı bulmaydığan bayanatlar sebebinin, Şarkı Canobi Asya Eller İtfakı başlıklar yığınıda ortak bir karar çıkargılı bulmağalıgını tekitlep, Kamboja tarafından tıxımı bek hemkarlışı toğırsı da bir bayanat elan kılgılıgını etti. O Garip'nin rayonunu herbileştiriş arkalı Xitay ve Rusya'nın menfaatlerini kontrollüğü astığa ilişkine halaydıqalıqını ve bunun en çok alametini bulsa, Avustralya, Amerika ve Angliya otursudaki AUKUS bihetali şartnamesi ikerlikini tılgı aldı. Amerika, Angliya ve Avustralya rehberleri 2021 ile 16. sentabrda AUKUS bihetali şartnamesi bilen yadro energiyelik suası parahotu texnikisini Avustralya'ya yütkaydıqalıqını elan kılgaydı. Bayanatta, Gerçi Xitayning ismi tilga ilinmagan bo'lsa-mu, uch davlat kunsiri kuchayotgan rayon xarakterlik bexatarlik andishlariga o'rtaq ahamiyat beryotdi. Shundoqla bu hamkorlik shartnomasi Xitayning rayondagi harbiy kuchini tamponlashtirishni maqsad qiladi degan qarashlar o'tirg'a chiqishga boshlagan edi. Xitay bo'lsa AUKUS bexatarlik shartnomasiga norozilik bildirib, bu ittifoqning rayonning tinchligi va muqimligiga shundoqla xalqaroning yadro qurollarining kengayishini cheklash tirishchanligiga ziyon yetkazganligini ilgari surgan edi. İstanbul'daki bomba hücumuna kılgıcı terörce nazaret keylendi. İstanbul'nun Bayoğlu rayonudaki Taksim İstiklal Kuçusu'na yüzbergen bomba hücumunda 6 kişi kaza kılıp 81 kişi yaralandı. Türkiye Avaz Radyosu haberde bildirilmişçe, Muavin Cumhur Reis Fuat Oktay rayonudaki teşhirişten kin bayanat ilan kılıp, partlaşta 6 kişinin cinidin ayrılgalıqını, 81 kişinin yaralanqalıqını ve onların 2 kişinin iğir ikerlikini ilan kıldı. Hücum yüzbergen rayonda keçede teşhiriş ilip bargan İçki İşler Ministri Süleyman Soylu, bu hücumda kılgıçının bölgünce terörlü teşkilatı PKK-YPG azası ikerlikini bayan kıldı. Süleyman Soylu, bombine uğurlaştırılan kişi İstanbul Sahçı İdarisi Etirti Terpidin nazaretke ilindi. Bunundan ilgirimi tahminen 21 kişi nazaretke ilingan idi, dedi. İstanbul Valisi Ali Yerlikaya vakada yaralanan 50 kişinin davalanışı tamamlanıp, Balnistin çıkalıqını ve 31 kişinin davalını vatkalıqını ilan kıldı. Yeni bir tereptin bu kabih cinayette Adana Aile İctimai Paravallı Hizmetleri Vilayetlik İdarisi de hizmet kıldıgan Yusuf Meydan ve ailesi İstiklal Koçusu da aynı vatkanda terörlük hücumunun kurbanı aylangan. Hücumda 34 yaşlık dadı bilen 9 yaşlık kızı Ercin Cenid'in ayrıldı. Yarılangan anının doktorhanda davalını vatkalıqı bildirildi. Şundakla İstanbul'da bomba hücumu kılgıcı terörcünün nazaretke ilingan körünüşlerimi herkaisi taratkularda berildi. Hürmet körümeller, bugünkü haberimiz muşi yerde ayaklaştı. Körgünün lağı rahmet. Ertedeki programıda körüşkice aman bulgaysiler, Allah'a emanet.